Bismillahirrahmanirrahim. Hacı-Əlamdar Mahir Azərbaycan Respublikasının ədəbiyyat aləmində mən deyərdim ki, Həcmail, mərhum Həcmail'dan sonra çox dəyərli füzuli şünas, çox dəyərli qəzəl şünas, gözəl ədəbiyyatçı bir şairimiz idi ki, Həci ilə bizim çox yaxın münasibətlərimiz olub, çox yaxın dostluğumuz olub. Bir çox ədəbi məclislərdə görüşlərimiz olubdu, bir çox ədəbiyyat aləminə lazım olan suallarımızı cavablandırıbdı. Çox gözəl insan, yəni indi mənim üçün danışmaq çətindir. Çox gözəl insan, xalqa lazımlı bir insan idi. Təəssüflər olsun ki, elə sələfi Həcmail kimi, o da 63 yaşını tamam eləyib, 64 yaşında dünyasını dəyişdi. Allah cəmi şairlərimizlə bahəm, ona da rəhmət eləsin. Həcələmdar Mahirin bir özəlliyi də ondan ibarət idi ki, Həcələmdar Mahir özü füzuli şünas, qəzəl şünas kimi həm də əhlibeyt şairi idi. Onun çox gözəl nohələri, çox gözəl əhlibeytin mətinə yazılmış qəsidələri vardı ki, can verdi Hüseynə həq yolunda şovqi dirilən vəfalı Abbas. Çox gözəl nohədir ki bu. İnşallah bütün əbədi kəslər kimi Həcələmdar da öz nohələri ilə, qəzəlləri ilə, əhlibeyt mətiyyələri ilə daima xalqımızın yaddaşında yaşayacaq. Allah rəhmət eləsin. Sizin fikrinizdə Həcələmdar Mahir cəmiyyətimizdə kifayət qədər tanına bildi mi? Mənə elə gəlir ki, tanındı. Yəni, son illərdə məclis üns, yəni, daha çox auditoriyada Həcələmdarı tanıtdırdı və gözəl də məclisi üns verilişinin aparıcısı idi. Həcələmdar, yəni ehtiyacı yox idi ki, televizyon vasitəsi ilə, qəzətlər vasitəsi ilə tanınsın. O, özü bir el adamı idi. Yəni, elin bütün şənliklərində, bütün məclislərində, hüzur yerlərində el oğlu kimi iştirak edən bir adam idi. Və məclisi üns də onu əlbəttə ki, ekran, efir vasitəsi ilə biraz da gözəl, yəni tanımayan kəslərə də belə tanıtdırdı. Məncə tanındı. Həzi, Allah onu rəhmət eləsin, birincisi gözəl axsaqqal. Yəni, bugün Əruz şehrində kimlər mən deyirsə, mən bugün, bu mənim öz fikrimdir. Mən Allah hamısının axsaqqalı sayıram. Gözəl Əruz bizisi, gözəl şair idi. Yəni, onun elə şehrləri var ki, hələ klassiklərimizdən o şehri, yəni o ağırlıqda, o mənada şeyi deyilməmişdim. Hələ bilə məsələ bundan sonra deyilməyəcək. Allah onu rəhmət eləsin. Böyük itkidir. Yəni, Azərbaycan üçün, Azərbaycanın ziyalıları üçün böyük itkidir. Allah rəhmət eləsin. Siz də Həcələmdar Mahir cəmiyyətimizə kifayət qədər tanına bildi mi? Bəli, tanındı. Yəni, öz axsaqqallığı ilə, həm əsərləri ilə, şeyləri ilə. Amma, yəni, Allah ömür verəydi, bir rıza verəydi, bir 20-di yaşıydı. Bu gələn nəsil ki var, cavan nəsil var, bunlar bugün Əruz şehrindən, klasik şehrindən uzaq düşüblər. Onlar da o kişini görəydilər və biləydilər ki, şehr nə deməkdir, şair nə deməkdir. Əzilə biz çox məclislərdə olmuşuq, yəni istər şairlərin tədbirlərində, istər el şənliklərində, sonra öz oğlanlarının toyunda. Yəni, hara gəlibsə, ora bir böyüklük, bir yüksəklik, bir ağırlıq gətirib gəlmişdi. Yaxşı mənada məclisə, yəni bir sambal gətirmişdi məclisə. Bizim meyxana şeirlərimizi çox sevirdi, yəni bizim də tədbirlərimiz olanda Hacı gəlirdi, iştirak edirdi, məsləhətlərini də verirdi, yəni bilməyənləri başa salırdı ki, bu bura belədir, belədir. Nə bilim, valla, vaxtsız itirdi gəlcəm, Allah rəhmət eləsin. Hacı-Əlamdar, Allah rəhmət eləsin, ruhu şad olsun, Hacı kövrətdi bizi. Nə demək olar, bizim Azərbaycanımıza çox böyük itkidə idi. Bizim ədəbiyyatımıza, qəzəliyyata, şeiriyyata çox böyük itkidə idi. Yəni ki, necə deyim, biz də hərdən birdən cızmaq ara edirdik.
harda çetin məsələlər olurdu, harda çetinliyimiz olurdu, zəng vururdu hacıya, hacı ilə görüşürdük, hacı bu sözü burada necə yazım, bunu necə deyim, bizə düzəliş edirdi, nə bilim Allahın qismətinə qurban olum, Ağa Səlim getdi, Nizami getdi, Hacı Mail getdi, Ələmdar Mahir də getdi, qaldıq yetim, bəy nə demək olar? Yəni Allah rəhmət eləsin, Allah yaxınlarını, əzizlərinə, millətə səbir versin, Allah rəhmət olsun, Allah ruhunu şad versin. Yəni çox böyük itki oldu biz tərəfdən. Yəni ki, biz tərəfdən deyəndə ki, şehriyat tərəfindən çox böyük itki oldu. Nasir Azərbaycanın ən qüdrətli söz ustalarından biri idi. Allah rəhmət eləsin. Böyük itkidir. Həm söz aləmi üçün, həm dostları üçün 20-25 il tanışdığımız var, dostluğumuz var. Allah rəhmət eləsin. İndi cəmiyyət gəlib o ölçülərə çatmayıb ki, sözün içərisində və ya klassik ədəbiyyatın içərisində o qədər maraqlı olsun, o dərinliyə inə bilsin. Amma hər bir şey zaman lazımdır. Amma Azərbaycanda təbii ki, kifayət qədər tanınmışdır. Xüsusi o təbəqə var ki, onlar həm tarixə, həm ədəbiyyata biganı deyirlər. Onların içərisində təbii ki, tanınmışdır. Və həm də bir söz elə bir vasitədir ki, o zamanla tanınır insanı. Yəni, heç kimlə, heç bir o dahidə, şairdə, zamanında, öz yaşadığı dövrdə o qədər tanınmış olmuyor. Onu deyə bilərik ki, Azərbaycan xalqı gözəl bir şairini, gözəl bir qəzəl yazarını itirdi. Ələmdar Mahir çox gözəl insan idi. Elə bir insan idi ki, kiçiklə kiçik, böyüklə böyük. Yəni, şəxsən biz kiçiklərə elə bir dəyər verirdi ki, onun öz böyüklüyüdür ki, biz kiçikləri də sayırdıq. Biz də onu hər zaman saymışıq, sayacaq da Allah onu rəhmət eləsin, ruhu şad olsun. Ey Adəm oğlu, bu dünya tamam müəmmadır. Ey Adəm oğlu, bu dünya tamam müəmmadır. Hər addımında kədər, qüssə, qəm hüveydadır. Bu yerdə insana şadlıq, sevinc, xülyadır. Bir insanın ki yolu bu bəlalı dünyadır. Canın tutub çinə bir dəhər sıxıb geçsin. Çalış həyatda müəyyən məqama çatmaq üçün. Həyatı sərf elə yatmışları oyatmaq üçün. Qurub yarat adını daima yaşatmaq üçün. Gəlib bu aləmə insan qurub yaratmaq üçün. Yaratmayıb onu Allah vırıb yıxıb geçsin. Kimi həqiqəti etmiş bəyan qoyub getmiş. Kimi gedəndə özündən nişan qoyub getmiş. Kimi məqama çatıb adı san qoyub getmiş. Ədəb dalınca adam var ki, can qoyub getmiş. Adam da var ki, gəlib burada vırnıxıb getsin.